Mayın 15-də Prezident İlham Əliyev və Xanım Mehriban Əliyeva Nobel prospektinə paralel inşa olunan dəniz kənarı yeni yolun açılışında iştirak ediblər. Azvirt Məhdud Məsuliyyətli Cəmiyyətin sədri Kamil Əliyev dövlət başçısına yeni avtomobil yolu, buradakı yol qovşaqları, mühəndis qurğuları və yeraltı piyada keçidləri barədə məlumat verdi. Yolun ümumi uzunluğu 2,2 km, eni isə 46,5 metrdir. Ümumilikdə 8 zolaqlı yol ən müasir tələblər səviyyəsində və yüksək keyfiyyətdə inşa edilib. Yolun hərəkət zolaqlarının eni 3,75 metrdir. Yeni yol Ağşəhər bulvarının yaxınlığında yerləşir. Burada istirahət edən insanların təhlükəsiz hərəkətini təmin etmək üçün yolun inşası zamanı hər bir yeni 8 metre olmakla 3 piyada keçidi de inşa olunub. Yeni yolun Ağşəhər yaşayış masivi yaxınlığında yerleşmesi, keçmişdə Qara Şəhər adlanan ərazinin dövlət başçısının tapşırığına əsasən tamamilə abadlaşdırılması və yeni görkəm alınması istiqamətində görülmüş nəhəng işlərin davamlı olduğunu nümayiş etdirir. Bu yolun inşası təkcə sosial məna daşımır. Bunu həm də Bakının dünyanın ən gözəl şəhərlərindən birinə çevrilməsinə bir töhfə kimi də qiymətləndirmək olar. Bütün bunlarla yanaşı yeni yol həm də paytaxtın yol nəqliyyat infrastrukturunun təkmilləşdirilməsi və müasirləşdirilməsi istiqamətində görülən işlər tərkib hissəsidir.